Birleşmiş Ştatların Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns rəsmi Kremlin Ukrayna sərhədi yaxınlığına qoşun toplaması ilə əlaqədar Moskvaya səfər edib. Məqsəd bu ölkəyə xəbərdarlıq etməkdir. İki günlük səfəri çərçivəsində Burns ölkəsinin vəziyyəti yaxından izlədiyini qarşı tərəfin diqqətinə çatdıracaq. Kəşfiyyat İdarəsi rəisinin qarşısında Rusiyanı bu addıma vadar edən səbəbləri müəyyən etmək vəzifəsi dayanır. Burns rəsmi Moskvanın qaz ixracından Ukrayna və digər Avropa dövlətlərinə qarşı siyasi vasitə kimi istifadə etməsindən də narahatlığını ifadə edəcək. Qeyd edək ki, Ağ Ev Kremlin bu ölkələrin qış mövsümündə enerji böhranı ilə üzləşəcəyi ehtimalından yararlandığını iddia edir.